Az orada ne inirsen sen Zeynep? Party. Sala ekran paylaşın, paylaşın, paylaşın. Sizce Zeynep. bu iki nəfəri siz bugün uda biləcəksiniz mi? Hə. Məncə uda Zeynep, bilməyəcək. Atıya deyərsən, Atıya səs istəyirsən, yaxşı? Biz yo, mən niyə edəcəm? Az yox, nədir? Nankor çapay oğlunun qızı. Atıya istəsən. Yox, biz udacıyıq. Biz udacıyıq. Atıya səs istə. Uşaqlar uzaq da, bu iki dənə cübbulunu uzaq da. Qalmış iki dənə cübbulunu. Cübbulular, cübbulular. Uşaqlar ekran tıklayar. Ekran tıklayar. Niyayla Zeynep Kenan Melmə qarşı. Yo Zeynep. Şu Zeynep daha mənim qızımdır. Daha gəlmir oralara. Gəlməyəcəm. Evə gələsən Zeynep, evi yox. Səninlə söhbət edəcəm. Yo, gəlməyəcəm. Görsün Zeynep. Ağzına qədər gəlməyəcəm. Yəni görüm. Burada xoşbəxtdir Zeynep. Biz xoşbəxtik. 001 onu başladı çağırmağa. Bilsən atanda... Həyatlar. Atanda bilsən nədir xəsiyyət? Görür ki, ucuzaca israr dostlarını çağırır. Hayır, yoxsa təmizləyirəm buranı. Çox da təmiz olmaz. İnandı. Tabii efendim. Bu. Davay. Aleyküm selam. Sağ ol dağlar. Elimi telefondan çek. Aşağı kurbanlarım açkiler. Az telefonum. Uşaqlar uzaq ev bunları bakmıyor karşıdaki Zeynep. Arpa çok sağ olun. Davay. Arpa çay restoran tatıftı Zeynep sağ olsun bize açkiler attı. He. Yani bir gelir. Bir tane nasıl gelir. Hem dakika olsun. Ne yedin? Ne yedin? Hamburger. Hamburger. McDonald's han yine. Deyirəm, mən çox nə sevirsən, deyir McDonald's. Az tərəziyə çıxsan, iki niyə boydasan, he? Yo. Ay Allah. Xala, uzaq da bunlar, uzaq. Bak, 30 saniyədən sonra iki qat başlayır, iki qat da bunlar uzaq. İndi nə, davay. İki qat da bunlar iki qat deyək. İki qat deyək, iki... Uşaqlar, hız görəvə, bız görəvə. Allah, bu nə deyək, şimdi 1600 nəfər var, 1000 xalqı öyrəm hemen. Biz uduruyuq, bak, qırmızını görürsən mi? Bilirəm, onları bilirəm. Bilirsən mi? Onları bilirəm. Bak, bu qabaqdadır. Bak, sandıq gəldi, gördün mü? Sandıq gəldi, uşaqlar, gold 312 atıfdı, qızıl adam atıfdı, 2000'li sandıq atıfdı. CK, çox sağ ol, CK. Bak, indi iki qatlamaq vaxtıdır uşaqlar. Yo, hız görəv. 110 nəfər, 110 xal. Keçdiniz mi siz hız görəvinə? Ay Allah. Geçməmsən. Keçənmədi, yəkək geldim. Keçmişsin. Davay uşaqlar, davay. Davay uşaqlar, bir dənə bunlara şov göstərək, şov göstərək. İndi bana gör, nə olacaq? Az bəsdi. Maya xanım çox ucuzdur ya, ona bak ya. Ceka, krasak ki. Aşkına kubanım. Maya xanım. Eve gelme. Zeynep, sen eve gelme. Senin kanını içeceğim. Orada gelmeyeceğim ki. At cumbulu. Bir olsun da gelmeyeceğim ki. Teşekkür ederim Murat, çok sağ ol. 001 çok sağ ol. Şalar ekran tıklaya zahmet olmasa. Elhan, Ucar çok sağ ol. Ayşe, Deniz, tıklaya Çadri. Ham ekran tıklarsın. Tık. Koy ben de tıklayayım 3 defa. Güzel gelsin. He, öpücük. Maya Hanım çok sağ olun. Zeynep ne mən... Sen indi orada getmişsen niye gel ses istiyorsan. Ne, sonra neter mi yüzüme bakarsan Zeynep? Ay, eve gelmeyeceğim ki. Ha vaxta kim eve gelmeyeceksin sen? Sonsuza kadar. Sonsuza kadar. Ceka çok sağ ol. Teşekkür ederim Murat. Sonsuza kadar. Uşaqlarım ekran tıklaşan. Zeynep ile biz çok hoşbaxtik. Uşaqlar 1700 nəfəri paylaşımı 1K eləyə zəhmət olmasa. 1-2-3 deyə bir dənə paylaşaq. 4000 gold attı. Ama çatırları. Çatırlar. Uşaqlar takıldadaq tez. Gold tez, çok sağ olun. Reis Murat. Niye evindədir? Tutdu.